Salam əziz kanal izləyiciləri. Bugün sizə Qəbələdə satışa çıxan bir obyekt barəsində demək istəyirəm. Obyekt Qəbələnin tam mərkəzində yerləşir. Azərselin rəsmi dillərin sol tərəfində. Market kimi hal-hazırda istifadə olunur. Əvvəlcə bura istifadə olunub Nar Mobile Service Center kimi istifadə olunur. 40 kvadratda yerləşir. Hal-hazırda bura içərisində sizə göstərdim. Bu hal-hazırda market kimi istifadə edilir. Bu obyekt barəsində maraqlananlar mənimlə əlaqə saxlaya bilər.